Yoldaşım Kərimov Mehman 1981-ci il təvəllüddür. 8 ildir bu xəstəlikdən əziyyət çəkir. Çox yerlərə müraciət eləmişik, həkimlər baxıblar. İranın iynələrindən sonra bu hala allergiya verib, bu hala çevrilib. İmkanlı şəxslərdən kömək istəyirəm. 8 ildir özümüz müalicə eləmişik. İndi dəri get-gedə nazilib, daha da hara dəyir, qanıyır. İmkan yoxdur daha müalicə elətdirməyə. Bu cür nə də ayaqlar. Bütün bədən bu haldadır. İmkanlı şəxslərdən kömək istəyirəm. Kömək olsunlar bizə. Çünki artıq özünün işləmə qabiliyyəti də yoxdur. Bu halda onu heç kim işə götürmür. Yəni, yararsız kimi qiymətləndirilir. Ona görə xahiş eləyirəm, kömək eləyəsiz. Yəni, ayağının altı bu halda olduğuna görə gəzə bilmir. Kimin imkanı nəyə çatır, köməkliyi istəyirəm. Üzümü tuturam imkanlı şəxslərə. Mən balamın vəziyyətini görürsünüz, göz qabağındadır. Xahiş eləyirəm sizdən. Balama kömək eləyin, yardım əliniz uzadın. Nə olar, mən balam da yaxşı olsun, balalarının üstündə olsun. Xahiş eləyirəm sizdən, artıq dərəcədə. Başınıza dolanaram, Allah birinin yerinə 5 versin, bir verin 5 götürün, Allah rızası üçün. Xahiş eləyirəm sizdən. Çok önemli.